qoyardım, birinci mən başlayardım da mən. Mən burada qonağam, qoy mən başlayayım. Həm də ki, heç olmasa ayda, ildə bir dəfə gentlemanı elə də. Yorğun adamım, bütün günü yorulmuşam onsuz da. Pornağarmısan, bütün gün evdə olmuşsan, girib uzanardım, mən sən neydim? Nə evdə? Salona getmişdim, dırnağımı elədim, ondan sonra 3 saat pərişin toy üçün paltar axtarmışam, heç tapmamışam, yorğunluqdan ölürəm. Hop, nə boyda iş görmüşsən, özün üçün kəzmişsən. Ya sən nə edirsən, sən nə işlə məşğulsan ki? Gül kimi iş yerin var, oturursan, işçilərə əmir verirsən, sonra gəlirsən burada əylənirsən. Tenis oynayırsan, nə bilim, karaoke oxuyursan, PlayStation oynayırsan. Mən burada əziyyət çəkirəm. Mən istəyirdim səni aparım, Hünər Park yaşayış kompleksini gəzdirim, görsən sən deyirsən yorulmuşsan. Yeni fransız layihəli binalar, altında mənzil sayından çox qarajı. Başa düşdün, evdən çox qarajı var. Sən bəyən bütün bunlardan xəbərdarsan, amma sən buradan bizə ev almaq fikrin yoxdur. Bu fürsəti əldən qaçırırsan, hə? Amma bibin çağırsa ki, gəl rayona buğlama pişirmişəm, o fürsəti əldən çıxartmarsan. Bax, bura kimi yaxşı gəlmişdin, amma maşının altın elə bil balaca vurdun. Niyə? Mən istəyirdim səni saraylarda yaşadayım. Sana Hünər Park yaşayış kompleksində, fransız layihəli binalarda Flex House-da kef edəyəsən. Orada düşüb bilyarda oynayasan, tennis oynayasan, sinemada oturasan, nə bilim, karaoke oxuyasan, hər şey. Amma sən bunları görənmədin. Amma mənə yaxşı ideya verdin. Hər bübün mağa zəng eləyəndə, uje mən qaçacam, gedəcəm bübümə Hünər Park'dan bir ev alacam, qoy arvad şeylənsin, dincəlsin, bir gün görsün.